Deməli, harda qalmışdı? Axırıncı, belə deyim, OEP-in əsas mövzularından biri, ən vacib mövzularından biri abstraction-lar. Ümumiyyətlə, abstraction-lar nədir? Nə üçün istifadə edilir? Siz OEP prinsipləri haqqında öyrəndiniz mi? Araşdırdınız mı daha doğrusu? Hə, mənim demişdi 4 əsas prinsipi var. Aha. Metamorfizm dediniz, encapsulation Polimorfizm. keçmişdi, inhibit, Polimorfizm. polimorfizm yani. Aha. Ha, bular bir de Şimdi şey. abstrakt Aha. yazmış. Nədir Bunları keçmiş. polimorfizm? Polimorfizmi demem şey düzdür. Encapsulation nədir? Bunlar birinci keçdiğimiz elə bir ki, məsələn, bunların mesela public, private bir de bizde var idi, hansıydı o? Public, private idi. Bir de vardı hem məsələn, klasların öz içərisindən, bir də hansı ki bundan varis götürüb onların içindən, protected daha doğrusu, Hı? istifadə, bundan yəni istifadə qaydası, görünürlüyü, bu oblastların təyin etmək üçün istifadə edildi, encapsulation səhv edildi. Aha. Bəs digəri inheritance. Bu elə bir ki, bu ümumiyyətlə bir yerdə düzəldildi, tiplərini təyin edildi, sonra ondan götürüldü də biz. Belə bir şey geçen defa geçtiğimiz derste gördüm. Inheritance bir növ varisliği almadı. Evet. Okey mi? Varisliği almadı. Evet. Tamam. İndi belə eləyək. Gəlin bu günləri bir dənə abstraction izah eləyək. Üstündən keçək bunları. Bu intervju suallarından biridir. Ümumiyyətlə də OEP-in intervju suallarından biridir. Mən buradan TypeScript-ə keçək. Bu nədir? Sən dərsimizdən yazdığımızda düzdür mü? Tamam. OF4. OOP4. Nöqtə TS. Run eləyək. Deməli, neyiniri? Clear eləyirik. Run'da clear npx tsc search of neçə 4 Evet. bu daha doğrusu watch yazmadık. Tamam. Burada ise no demo nokta slash list içerisinde nerede? Evet. OOP4 nokta Yes. GS no demo. Çok meraklı. Niye tapmadı? Ha yok şey tapmadı. Okey. İndi burada bir tane bir şey yazsak yaranacak otomatik olarak. Console.clear. Maraqlıdır. Modemon. Modemon. Biz OP 4'ü yaratmadı burada. Ben fail olarak düzeltmiştim Yok. ama CS yoktu yani. Nece? Yok burada. CS'in herhalde bir Ha, izlenmeyip yok. değil, burada da. İzleyir aslında. Prosto. O diskin içinde değil, seyircinin içinde. Ha, gördüm. Mesela burasındadır ki. Neye oldu adam? Bir dakika. Ben bunu bir dakika stop edeyim. Videonun. Burada yolunda bir şey getmir. Ben burada bir tane səhv eləmişdim. Komandamızı çağırmıştım. Demiştim ki get şey izle. Belə deyim də sırf bunu izlə və nəticəni çıxart. Bu cür çağıranda bax olduğum qovluğa yığırdı bunu. Görürsən bax burada.
Burada ama mesela bunu silək, dördü silək. Amma mən ona o formada deməməli idim. Axı deməliydim ki, TSC watch deməliydim. Avtomatik olaraq gedir bu TypeScript konfigurasiyanın içərisindən içərisi ilə hərəkət edir. Deməli bunu da bağladıq. Sonra buranı götürdü. Ekranı böldü iki yerə. Nodemon. Run elədik. Əla. İndi neyini? Abstraction'da. Ümumiyyətlə abstraction'lar nədir? İnterfeyslər nə idi? Yadınızdadır? İnterfeys bəli, bir tip təyin etmişim bir şeydir de. Aha. İki yol var. Birini type atsal sözündən yedirdi. Bir de interface'de iki Bəli. yol. İndi mən belə bir şey yaradım. Mənim bir dənə işçim olsun. İşçi klasım. İşçi klasım adam interfeysinden yaransın. Necə edirik? İnterfeys İnterface adam. adam. Okey. Və adam interfeysini vurduqdan sonra belə bir element açırdıq və nə deyirdik? Burada Yadınız məsələn neyimi var? Publiclə nədir? təyin edə bilirik. Aha. Neyim Yəni. nə? Tipini təyin edir. String Aha. olaraq deyirik məsələn. String. Sonra məsəl üçün age nə? X. Number. Number. Okey. Bu mənim interfeysim. Bunun içində metodlar vesaire də qoya bilirəm. Düzdür? Doğrudur mu? Ben. İndi Aha. belə bir şey edeyim. Bir dənə deyib bundan indi işçi klası alım. Burada neyini edirik? Bir dənə fərz eləyək ki işçi Metodumuz var. klası var. Class İşçi. işçi neyini edirik? Implement adam. Implement. Adam və adam Yedi. içərisində Public oldu. olacaq. Ne olacaqsa. Public, bəli. Public Name string. string. Sonra ne? Public age Ha? H number. bir Okay. konstruktör olurdu. Public. Atırdık Aha. Constructor. Ve constructor hamısını. içerisinde And string a number. in string və belə deyək də age number. Okay. Sonra this Yeni nöqtə üç nöqtə name name bərabərdir. bərabərdir in sonra this nöqtə age bərabərdir a-ya. Okay. Burada bir dənə bir yolunda yetmeyen bir şey var. Nədir o? İşçi klasım başqa bir yerdə də təyin olunub deyə burada təyin etməyə icazə vermir. Ona görə nə yazırıq? İşçilər. O da var idi deyə Ona tamam. bak. Yo, məsələ işçi klasında deyil. Məsələ adamdadır. Yəni adamımız var idi deyəsən, yox idi. Var idi deyəsən. Hı-hı. Əlbəttə. Onun da get info metodu var idi deyəsən bizdə. Ona görə bayaq dedi ki, çatışmır. Hı? Bəli, Bir doğru. şey yazdım. Sadece olarak burada ben bir de yolunda gitmemiş bir şey var. Nedir? Adam yazmışsınız orada da implement adam oldu. İnsan. Ben de buradan sinirik. Aha, doğrudur. Demek ne nedir? İşçiler ilerseniz mi iyi biraz görün işçiler. İşçiler. İşçi de eləyə aslında. İşçi. Tamam. İndi burada bir tane nüans var. Demek neyin yerik? Bizim burada işçimiz var. İşçimizin indi bir de metod olabilir de. Düzdü mü? Mesela Aha. necə bir metod yazabiliriz buna? Get info məsələn keçən dəfə dedi ki, Hı. neyimin age-in gətirsin Yazma. və ya Nino yaşın üstündə nə boy isə gəlsin. info İnfo. sonra neyliydik? İki funksiya kimi ötərizdə bunun tipini void Bunlara yazırdıq məsələn. arrow function deyirlər bu arada. Aha. Void deyirlər. İndi keçirəm bura ne? Aşağıda da get info metodunun nə işə yarayacağını deyir. Public, bəli. Get info. Neyliyirik? Aha, orada iki dane aha. Tipini Log. yazırdı. Hı. Ha.
Log name. nokta, this nokta. Virgül. This nokta. Name. Any şey. H. Yaş. Ben public get info'dan sonra iki nokta void tipini tayin edeceğim, yoksa ihtiyacı yoktu ona. İhtiyacı yoktu ama zaten yazmasak təyin edeceğim ama gəlin eləyək. Hı. Belə de olur yani. Problem değil ama. İndi ne edirik? Bir tane de constant bir tane işçi tayin edeceğim. Mesela Aha. işçi bir. Ne edirik? Constant. İşçi beraber ne? New. Mesela 50, 20. New neydi? İş için. Nimi, Ali, Sörne, adı, yaşı, Yaş 20 seçeceğiz. okey. Yerdekinde işçi nokta. Get Get info. info. Run elədi. İşlədi mi? Ben. İşlədi. İndi ne edirik? Biz burada belə bir element yazdıq. Düzdür mü? Bu interfeyslərdir. Bəlli qayda qoyduq. İşçilərimə bəlli qayda qoyduq. Dedik ki, bu insan obyektindən kənara çıxmamalıdır. Doğrudur. İndi biz eynisinin götürək abstraction-larını eləyək. Ona görə nə edirik? Keçirik, buranı komment alırıq. Eynisini, birə-birə eynisini yazırıq. Deməli, nə edirik? Abstraction-lar birinci yazaq, sonra izah eləyək nümunə üzərindən. Mənim bir tane sual verim. Bu Hı? məsələn işçi adlı klas təyin etdiyib. Bu insana implement olub. Yeni bir bunun məsələn surname olsa bu xəta gətirir, mi? Yox. Ha, belə deyirsiniz. Burada. Yəni insan içində çağırmayıb orada çağırsam. Belə. Aha. Yani, deməli bu bunun xüsusisi olacaq ama oradakıların da götürdü. Belə demişdi Aha. bizə. Bəli, yanlış. This nokta nədir bu? Surname bərabərdir. Aliyev. De. Yəni əsas olan bunlar mütləq şəkildə olmalı və əlavələr də burada yazılmalıdır. Bəli. Okay. Görürsünüz. Yəni olmazsa olmazları yuxarıda yazırıq. Əlavələr Əlavələr. isə aşağıda. Aydındır? Aydındır. İndi keçək digər məsələyə. Allah komenta bunu. Bunu hətta belə eləyək bunu. S yazırıq, string yazırıq. Buradan da S veririk. Bu olmazsa ne yazırdı? Optional olurdu, değil mi? Optional olurdu ben ama böyle bir şey diye burada. Orna, o iki tane. Aha, burada. Okey. İndi ne inerik? Keçirik. Bunu abstraction'larına yazmaya. Bunların üstünlüğü ne ki mənim? Neyin? Yani abstraction'dan yazıldı ya böyle yazıldı. Yazaq göstərək, üstünlüyün orada anlayacaqsınız, aydın mı? Tamam. Okay. Abstraction'lar ümumiyyətlə abstract cluster təyin etmək üçün istifadə olunur. Abstract'lar bir növ interfeysə bənzəyir. Bu arada biz interfeysdən heç nə yarada bilmərik. Yəqin ki bilirsiniz də. Necə yani bir şey yaratmam? Göstərim. Bunu görürsün. Məsəl üçün, mən gəlib burada yaza bilmərəm. Konstant. İşçi. Bunu yazarıq. Okey. Bəs burada nə var? İnsan. Hansı düz yazmaz, ona göre hata edin. Ben.
Belə yarada bilmərik. İnterfeyslər özündən element törədə bilmir. Yəni, daha doğrusu, obyekt yarada bilmir. Bunu yaddan çıxartmayın. Oldu mu? Yaxşı. Okey. İndi keçək digər məsələyə. Abstractionlarla bunu yazmağa. Abstract adı ilə yazılır və qalanı klaslarda olduğu kimi təyin edilir. Bir növ abstractionlar, sadə desək, klaslarla interfeyslərin cəmidir. Aydındır? Nə yazırıq? Klas. Baxın, abstract klas yazdı. Avtomatik olaraq ona bir dənə ad verdi indi klasa. Ne idi klasının adı? Abstract klas. İnsan. İşçi. İnsan. Yox, insan. Constructor'a gerek yoktu. Abstract class'ta təkcə klasın adını, abstract açarı sözü təkcə klasın adına yazılmır. Eyni zamanda property və metodlara da yazılır. İndi ne edelim? Keçirik bura. Yazırıq ki, mənim istəyirəm ki, bir dənə get area adlı metodum olsun. Elə baxın, Sahənizi tapmasın. insanın belə deyək, get info deyəcəm. Get info. Deməli, bunu neyirik? Public. Metod tipi public olacaq da, düzdür. Abstract. Get info. Get info. Okey. Və get info'nun işi sadəcə ekrana hər hansı bir informasiyanı yazmaq. Yəni, bu metod olacaq. Deməli, geriyə qaytaracaq void tipində data. Tamam mı? İndi nə edirik? Keçirik növbəti etaba. Növbəti etapda belə bir şey yazırıq. Mənim elementimi, gəlin belə eləyək. Elə bu get info'nu bir dənə də burada klaster edək. Abstraction-dan göstərmək üçün. Deməli, insan var, insanın get infosu var. Hələ ki property-lərə girmirəm. Okey mi? Ama bu Yazın. insan klassdır, yoksa interfeys kim Abstract bir class. tipdir? Abstract class. Abstract klass. Ona görə bayaqdan yazmaqda belə deyim de çətinlik çəkirəm ki, deməli, nədir bu? Ya, elə bil ki, mənim bu interfeysi əvəz edir de bu iki dənə söz bir yerdə. Necə? Elə Yox. bir tipi əvəz edir de Tamamen bunu. başka İki bir dənə şey. söz. Tamamen başka bir şeydi. Deyirəm, klas yaradıram. Klasım abstract tipinde olacak. Aydın da. Tamam. Hı. Okey. İndi ne inirik? Keçirəm. Aşağıdan. Abstract klasının elementlerini yazıram. Burada abstract klasımı yazdım. Doğrudur. İndi keçirəm buraya. Yazıram ki, klas neydi? İşçim, düzdü. Neydi bunun? Extend aldığı. Extend yadınızda da yəqin ki. Aha. Nədir? İnsan. Varisi İnsan. aldı. Düzdü mü? Aha, de. İnsan. Blok aç bağlayıram. İndi Get etmeli olduğum info. iş nedir? Etmeli olduğum iş, belə deyim, interfeyslerden aşina olduğumuz bir şey vardı. İlk olarak ben bir dənə public constructor təyin edirəm. Okey mi? Yazıram ben. Public constructor. Və hələ ki constructorun içərisi heç nə, belə deyim de, mənə geri heç nə qaytarmır. Okey mi? Evet. Və bunu açıram buradan. Super yazıram. Bu niyə error verir? Harda blok aç bağlamamışım? Git info'ya göre. Nedir bu? Harda yazmış ki bunu? Ha. Burada. Deyir ki, sən deyir artık bu metod deyir bir defa istifadə etmişsin. Yaddaşda. Tamam. Get info necə elədik? Lazım limin. Ha. Abstract. Abstract members. Get info. For class insan. Ha, deyir ki, okey.
Deyir ki, sən abstraktın içərisində şey yaratmışsan, klasının içinə get info metod qoymuşsan, amma sənin işçi elementin onu çağırmır. Daha doğrusu yaratmır. Aydın da ne edirik? Bunu yaradırıq. Ne yazırıq? Public. Ne edirik? Get info. Okay. Və ne edirik? Yazırıq bura ki, log. Logun içərisində yazıram. Bura. Bura abstract class-dır. Okey. İndi nə edək? Gəlin çağırıq işlədək bir dənə. Necə eləyirik? Constant bir dəyişən təyin edirik. Hı-hı. Deyir ki, new işçi. Aslında bir dəyişən təyin edirik. Yazırıq işçi. Bərabər dinliyor. İşçi. İşçi. Və İşçimin hal-hazırda heç bir elementi olmadığına görə də bu formada qalır. İndi nə edirəm? Keçirəm içəri. İşçim nöqtə nə? Getin. Get info. Buraya qədər nəsə sual var mı? Yox mənim. Heç bir problemi işlədi. Deməli, abstraction nə nədir? İnterfeysin xüsusiyyətlərinin özündə saxladı, klasa qayda qoydu. Doğrudur. İndi mən istəyirəm ki, mənim nəyim olsun? Bir dənə burada əlavə bir funksiyam olsun. Abstraction-ın içərisində. Və indi tutaq ki, bu insandır da, düzdür. Doğrudur. İndi bir dənə insan işçidir. İşçidən əlavə sürücüm ola bilər mən. Düzdür. Yazıram bura sürücü. İndi yenisi. Class. Sürücü. İndi yeni. Extend. Extend Okey. Ve neyini bunun içerisine hardan insanla. Okey mi? Yani bunu ile sürücü ile işçimden götürebilir miyim? Zaten aynı şey içler buradaydı. Yok, farklı olacağım şimdi bakın. Constructor. Süper. Süperi elə belə yazırıq da bura bildiniz de. İndi ne edirik? Mənim bu abstract class'dır. Bir yana elə belə eləyək. Bura hələ ki götürək. Düzdəyiz. Hələ ki götürək. Bu abstract class'dır. Sürücü. Qarşısına yazaq da. 2 nöqtə. Sürücü. 2 nöqtə. İşçi. Bunları yerləşdirdi. İndi eynisin. Bu niyə burada çıxır? Yanında belə eləyək də. Sürücüm eləyə bilərəm. Tamam. Konstruktordan falan da heç götürmürəm. İndi belə bir nüans var. Hər ikisi işləyir, düzdür. İkisi bura abstract class-dır. Sürücü bura abstract cluster mesajı mənə qaytarır. Doğrudur mu? İndi Evet. bir nüans var. Bütün elementlərə bir metod əlavə eləmək istəyirəm. Aha. Və bu metod istəyirəm ki, salam dünya yazsın. Okey mi? Onu Ben da deyirik. Keçirik. gidip iş insanda duyacağım. İnsanın içərisine ben. Hansı formada yaratmalıyıq bunu? Public, abstract. Public, Eğer özümde ve o birilerinde ise benim protected olacak da. Varis aldıklarında. private. Aha, onu diyeceğim. Bəs public nədir? Public her yerden çatmam mümkündür. Okey. İndi nə edək biz? Gəlin hələ ki public eləyək.
Adına ne diye? Tutakçı diye. Allah. Ya da böyle ne? Jet user. Değil. Set hello insan. Okay. İndi neyini? Bunu da geriye ne qaytaracaq formada? Void qaytaracaq formada təmin edirik. İndi bir dənə bura baxın. Mən gəlirəm bura. Loga yazıram. Hello. Dünya. Word. Word. Benim burada hello insanda abstrakt sözün yazmadık değil mi? Arda burada. Hey. Abstrakt sözün. Abstrakt nədir? Deyirəm ki, qayda kimi tətbiq edir. Bu nədir? Adi funksiyadır. İndi bura bir dənə fikrini abstrakt klasının içində təyin elədim. Düzdür. İndi bunu kopyalayıram aşağı. Və bunu kopyalayıram aşağı. Adı nədir? Hello. Hello. Yaddaşa verir. Baxın. Bura abstract class'dır. Hello world, hello world yazıldı. Deməli, abstractların interfeyslərlə fərqi nə oldu? Birinde elə bil ki, bura konstruktorun içerisinde demedi ve superin içerisinde hiçbir şey eləmədi. Bura geldi artık. Ha, o ehtiyacı yoxdur. Yazdıqca ehtiyac olarsa yazarım. Fərqin başa düşmədim. Baxın. Yəni fərqi mənim nə İnterfeyslər. oldu? Birini elə burada çağırdı, yuxarıda. Aha. Konsolun içərisində dedi. Birini isə aşağıda. Burada bir dənə tipini təyin etdi ki, belə olacaq. Amma əsas nə işə yarayacağını burada yazdıq. Elə bil ki, hansı klassı onun içərisində. Yox. Buradan O ancaq bunu görə bilərik. baxın, konstruktorlar, şeyler, interfaceler belə mi? Abstractionlar belə mi? Abstractionlar interfacelere benzerdi ama birbirinden farklılar. Bakın. Abstract interfacelerde böyle bir kayda var. Eğer sen hello belə deyim, public formada və yaxud da protected fərqi yoxdur. Abstract class, abstract metodu yaradıbsansa, mütləq onu qayda kimi başa düşür. Okey. Və deyir ki, mənim belə bir metodum olacaq. Olmazsa olmazımdır. Aydındır? Evet. Okey. Abstractlar bunu deyir. Amma adi hello nədir? Adi olan nədir? Adı olanı ise götürür. Bütün şeyleri varisliğe ötürür. Varis ötürür. Super vasıtasıyla hara kodunun içerisine. Başa düşebildiniz? Abstraktlar varisliği verebilir. Varisliği diyen de yani belə deyim de inheritance'ı ödüyür. Okey mi? Ama ne inebilmir? İmplemente edilmir. Şeyleri ise belə deyim de interfaceleri ise varisliği ötürə bilmir ama implemente edilə bilir. Aydındır. Yani biz elə bir Ha, belə bir şey təxmin. dedik de. Dedik ki interface kimi bir şeydir. Dedik ki public adında abstract metodum olacak. Bir de insan adında abstract class'ım olacak. Ama property'leri bulardı. Aha. Sonra ne dedim? Dedim bir tane de hello insan adında bunun umumi her ikisinin veyahut da bundan törenen her şeyin umumi işlədəcəyi nədir? Metoddu Mənim da. indi biz bu get info metodunu eyni qayda bunun kimi yazsaydıq, konsola bu sözü çıxarmasını istəsəydik, burada onları yazmasaydıq, eyni qaydan aşağıda yazsaydıq o gələn deyildi. Abstrakt sözüne göre de siz bunu buna göre. Yəni, yox, ümumiyyətlə də yəni bunların fərqlərinə görə deyirəm. Aha, aşağıda zaten yazmışıq. Elə olarsa belə deyim de heç nə eləmədən keçəcək Yani get info'nda bu get kaydını təyin etsəydik. info-nu da bu qaydına. Əslində belə demək istəyirsiniz çox böyük ama bir dəqiqə.
Deyir ki, public abstract. Belə olan Yox, onu demək istəmirəm. vaxt necə? Demək istəmirəm. Demək istəyirəm ki, bu get in fonu da birbaşa void'dən sonra funksiyasını açıp konsolluğa bunu çıxarsın Tabii ki. və burada get in fonlar klasın içinde təyin edilməsin de konsollar. Eyni şey edən değil mi onlar? Eyni şey edəcək. Amma bizim istədiyimiz o deyil axı. Bizim istədiyimiz budur ki, belə adlı metod olacaq. Amma gövdəsi fərqli olacaq. Baxın elədir də. Burada abstract klasının təyin edilmiş daha doğrusu abstract property var. Metod var. GetInfo. Neyle təyin edilib? Qayda olaraq təyin edilib. Düzdür. Doğrudur. Amma bunların qaytardığı gövdəyə baxın. Qaytardığı gövdəyə baxın. Birincidə qaytardığı gövdə bu. Yəni siz düşünməyin idi. Buna görə fərqli idi. İkincidə qaytardığı cavab bu. Görürsünüz? Başa düşdüm mənim. Yəni Sadəcə əvvəlki qaydan anda biz bunu yazanda zaten getInfo yuxarıda təyin edib burada başqa interface. cavablar qaytarırdı. Ama İndi bu interface abstrakt sözü neyin nəticəsi aynı olacaq? şey interface'te eyni zamanda varisliği götürebilmirdiniz. Aha, indi biz desək ki, kans nə bilim A bərabərdir, nə bilim insan bunu götürəcək, new insan desək. Ha, Yok. orada klas olduğuna görə Yok. götürəcək. Ele, yok hayır hayır götürmeyeceğim. Oraya geleceğim. Bakın bunu varisli bu değil ki. Bu siz dediğiniz obyekt yaratmaqdır. Varisli ise budur. Yani ben burada bir tane public tipinde de, metod təyin elədim. Artık insanın da, işçinin de, sürücünün de elə bir metodu var. Bakın. Görürsünüz. Görüyorum. Ama bu neynədir? Bir növ belə elədi de. Dedi ki, belə bir funksiyan var. Gövdəsini özün təyin etməlisən, amma void tipində data geri qaytaracaq. Okey. Evet. Və biz artıq onu belə dedik.